Binə qəsəbəsi Bolluq massivində Orman restoranına yaxın. Prospektdə yola cəmi 250-300 metr məsafə, yəni ana yola, prospektə. 136, 171, 160 nömrəli avtobuslara çox yaxındır. Evin sağı, solu, arxası məsafəlidir. Kombisindən belə hər şey qoyulub. Fundament beton, mərtəbə arası manat beton. Jalüz qapı, bölündə əl qapısı. Bağ üçün yeri, bir sözlə gir yaşa evdir. Evin sağı, solu, hər tərəfi 60-70 sm məsafəlidir. Yer ikinci mərtəbədə, birinci mərtəbədə istipoldur. Beton pilləkən döşəmədir. Solda belə bir mətbəx. Yenə qeyd edirəm, hamısı istipoldur. Bu bir otaq. Sanitar qovşağı. Aksesuarlar tam bahalı, idealındandır. Duş kabinə qədər hamısı yığılıb. Və bu da qonaq otağımız. İkinci mərtəbə ilə tanış olaq. Mərtəbə beton pilləkən düzləri taxta işləmədir. Balkona çıxış hissəmiz var. Yəni balkonda rahatlıqla əyləşmək mümkündür. Raşotka hissəsi də qoyulub, təhvil veriləcək. İkinci mərtəbə monolit betondur və istipoldur. Otaqlar hamısı gizli işıqla bəzədilib. Aboylar sadə, amma kətan aboylardır. Dama çıxış hissə var. Sanitar qovşaqları ikisi də aristoklo tavandır. Bu da geniş belə bir yataq otağımız. Start qiymət 210 min. Qaz işığı, dövlət suyu da var.